şəxsi adına töhfə vermək üçün nə qədər rüsum lazımdır? Yoxsuzluqdan necə xilas olmalar? Bizdə bu hansı balıq növünü ovlamağa icazə yoxdur. Bizim ərazidə kaysa atlayıb meyvə var. O, aran zonasında əriq adlanır. Bunun fərqi nədir? Torpaq alarkən hüquqi əməliyyatlar necə həyata keçirməlidir? Bu sualın cavabı torpağı satan fiziki və ya hüquqi şəxsdən asılı olaraq dəyişir. Növbəti suala hüquqşünas cavab verəcək. Şəxs adına töhfə vermək üçün nə qədər rüsum lazımdır, pul hara köçürülür, nə qədər verilməlidir, hər adamın nə qədər torpa düşür. Hal-hazırda torpa sahəsinin alınması üçün deməli, torpaqların satışı hərrazlar vasitəsilə həyata keçirilir. Torpaq almaq istəyən şəxs hərraz komissiyasına əzilə müraciət edir, sifariş verir. Onun sifarişi hərraz komissiyası tərəfindən təsdiq olunarsa, ona sifarişçi statusu verilir. Əgər sifarişçi, yəni sifariş verən şəxs hərrazda torpağın alınması üçün tenderdə qalib gələrsə, həmin torpaq sahəsini udmuş hesab edilir və bununla bağlı 3 gün müddətində də aidiyyatı banka dövlət rüsumunu ödəməlidir. Bununla bağlı da bir şeydə nəzərinizə çatdırım ki, hər bir vətəndaş 6 sota qədər torpaq sahəsi əldə edə bilər. Yoxsuzluqdan necə xilas olmalar? Yoxsuzluqdan xilas olmaq üçün aktiv piyada gəzinti ən yaxşı vasitələrdən biridir. Çünki bütün əzələlər çalışır, oksigen qəbul olunur, çox effektiv vasitələrdən biridir. Və insanın kitab oxuması, bildiyiniz kimi göz bəbəkləri yorularkən insan daha tez yatmağa meyilli olur. Fiziki iş və ya idmanla məşğul olmaq. Əzələlər yorğundursa yatmağa ehtiyacı olacaq o zaman. Bəzən insanlar var, deyir ki, mən neçə gecələrdə yatmıram. Mən deyirəm, bircə dəfə idman elə, aktiv yatacaqsan. Çünki ola bilməz ki, sən yatmaq istəməsən belə, beyin, psika, orqanizm özü yatmağı tələb eləyəcək səndən. Yəni, artıq yatacaqsan. Gənə deyirəm, pasiv həyat tərzindən xilas olub, aktiv həyat tərzindən keçsələr, yuxuya daha tez keçəcəklər. Bir də yuxu öncəsi şokoladdır, kafein tipli qida məhsullarıdır, qıcıqlandırıcı qida məhsullarına uzaq olsalar daha yaxşı yatacaqlar. Bir də bol su içmə. Bol su içmə gecə yuxusunda tarazdır təbii ki. Mənə maraqlı ki, mən özüm Xəzər dənizi sahilində yaşayıram, Niyazabad kəndim. Mənə maraqlı ki, görürsən, bizdə bu hansı balıq növünü ovlamağa icazə yoxdur. Balıq ovuna icazə verilərkən ilk növbədə insanların balıq ətinə olan tələbatı və eyni zamanda balıq və digər su biyosistemlərinin tükənməsinin qarşısı alınması nəzərdə tutulur. Müəyyən balıq növləri vardır ki, o nəsli kəsilməkdə olan balıq növləri hansı ki, Azərbaycan Respublikasının qırmızı kitabına daxil edilmişdir həmin balıq növləri. Bunlar kəlamo balığı, nərə cinsli balıqlar sinifinə aid olan kəlamo balığıdır, poru balığıdır, ilan balığı, dəniz sıfı və qızıl xallı balıqlardır. Xəzər ətrafı dövlətlərin rəhbərlərinin 2010-cu il 18 noyabr tarixdə Bakı şəhərində keçirilmiş sammitində nərə cinsli balıqlardan bölgə balığı, nərə balığı və uzun burun balığının da sənaye üsulu ovlanmasına qadağa qoyulmuşdur. Qırmızı kitaba daxil edilmiş balıqlar, eyni zamanda dediyim, sadaladığım o nərə cinsli balıqların ovuna sənaye üsulu qadağa verilmişdir. Digər növ balıqlar var ki, vətəndaşların müraciəti əsasında onların ovuna icazə, sənaye üsulu ovuna icazə verilir. Bunlar çəkimlər, balıqlar var, siyənək balıqlarıdır, deməli, müxtəlif növ kütüm, naxa, şamayı, sıf və digər balıqlardır ki, bunların deməli, müraciətli vətəndaşların müraciəti əsasında ovuna icazə verilir. Müzik
balıq ovlamaq istəyənlər üçün xüsusi icazə tələb olunur. Elə isə bu icazə necə, nə vaxt və hardan alınmalıdır? Vətəndaşlara izah olunub, hüquqi və fiziki şəxslər qismində onlar müraciət formaları var. Elektron poçt vasitəsilə Ekoloji Təbii Sərvətlər Nazirliyinin müvafiq elektron poçt ünvanına müraciət edirlər və orada müraciətdə ərizə ilə müraciət edirlər və həmin ərizəyə eyni zamanda digər sənədlər də, o üçün lazım olan digər sənədlər də əlavə edilməklə onlara deməli yerlər ayrılır. Dəniz sahəsində yaxud daxili su hövzələri ərazilərində yerlər ayrılır və onlar onlar ilə məşğul ola bilərlər. İyirmi beşinci kadr nədir və bununla nələr etmək mümkündür? 25-ci kadrın tarixi gedir 50-ci illərdə Amerikada aparılmış bir araşdırmaya çıxır. Orada kinoteatrda aparılmışdı bu təcrübə. Kinoteatrda filmə baxanlar indi əsasən orada gizli reklamlarla bombardımanına tutulmuşdular. Bir saniyə ərzində tutan götürdükdəki hər hansısa bir saniyə 25 dənə kadrdan ibarətdir. O 24 kadr gedir, 25-ci kadrda bir əmr yerləşdirilir. Beyin təbii ki, saniyənin 25-də biri sürətində gedən kadrı oxuya bilmir. Yəni, şuur səviyyəsində qəbul edə bilmir. Amma şuuraltı onu qəbul edir. Sonra bu iş dünyasında yayılmağa başladı və gizli reklamlar çoxalmağa başladı. Artıq bir çox ölkələrdə, bizim öz ölkəmizdə də gizli reklamlar reklam qanunvericiliyinə görə qadağan olunmuş vəziyyətdir. Buna imkan vermək olmaz. Çünki hər hansı bir musiqi, bunun istifadə eləmək olar. Bəzən bir mağazanın içərisində bir musiqi buraxmaq olar və orada gizli, 25-ci kadr deyil, gizli mesajları gizlətmək mümkündür. İnsanları özləri də bilmədən bir şeyləri satın almağa sövq eləmək mümkündür. Və bu da keçərlidir. Biz gizli idarə etmə olduğu üçün etik deyil, insanların həyatlarına müdaxilə sayılır və qəti surətdə yol verilməzdir. Hətta bundan sadəcə reklam və marketing də iş dünyasında deyil, bir çox ideologiya və siyasət aləmində də bol-bol istifadə olunur. Bizim ərazidə qaysı adlı meyvə var. O, aran zonasında ərik adlanır. Bunun fərqi nədir? Əsl adı nədir? O da bir dialekt məsələsidir. Yəni, təhrif olunmuş, xurma sözünün təhrif olunmuş bir variantıdır. Bir variantıdır. Misal üçün, dalım, bizdə baxın, alçanın, bizim dialektlərdə alçaya qaysı deyən dialekt var, ərik deyən dialekt var, gavalı deyən dialekt var alçaya, konkret bir meyvəyə. Dialektlərdə bax belənkinə fərqlər var. Amma ki, indi hamımız bilir ki, alça hansı meyvədir, gavalı hansı meyvədir. Qaldı ki, o ərik qaysı məsələsi. Qaysı bu fars mənşəli sözdür, ərik türk mənşəli, bizim sözdür. İndi görürsünüz ki, onlar paralel işləyir. Qaysı deyəndə hamısı başa düşür qaysı nədir, ərik də deyəndə saçma. Amma qaysı təəssüflər olsun ki, daha çox geniş yayılıb, dildə daha çox geniş yayılıb. Amma onun türk variantı, bizim doğma variantımız ərikdir. Regionun sualında sizi maraqlandıran bütün məsələlərə cavab tapa bilərsiniz. Siz də suallarınızı bizə verin.